Sərtləşdirilmiş karantinle bağlı 14 dekabrdan etibarən Respublikanın digər rayonlarında olan Bakı qeydiyyatlı şəxslərin paytaxta qayıtmaları ilə bağlı məsələyə aydınlıq gətirilib. Daxil İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Respublikanın şəhər və rayonlarına gedən Bakı şəhəri üzrə daimi qeydiyyatda olan şəxslər yalnız öz avtomobilləri ilə, avtomobilləri olmayanlar isə rayonun və şəhərin hüdudunadək taksilərdən istifadə etməklə paytaxta geri qayıda bilərlər.